Belə bir deyim var. Həyat seçimlərdən ibarətdir. Ya seçdiyin həyatı yaşayırsan, ya da yaşadığın həyata qatlanırsan. Yəni, həyatımızın müxtəlif dövrlərində verdiyimiz qərarlar birbaşa olaraq taleyimizə təsir göstərir, onu müəyyənləşdirir. Xüsusilə də peşə seçimi. Hörmətli tamaşaçılar, hazırda əhalimizin böyük bir hissəsi üçün həyəcanlı dövr kimi yadda qalır. Artıq qəbul imtihanları yavaş-yavaş başa çatır, ixtisas seçimi mərhələsi yaxınlaşır. Bəs bu mərhələdə hansı qaydalara əməl etməliyik, nələri bilməliyik? Əziz abituriyentlər, hörmətli valideynlər, ekran qarşısında yaxın eləşin. Qonaqlarımızın iştirakı ilə çıxışa doğru da müzakirə təşkil etmişik və sizin üçün maraqlı olan sualları cavablandırmağa çalışacağıq. Elə isə qonaqlarımı təqdim edeyim. Elman Sadıxov, Dövlət Məşğulluq Agentliyinin Əmək Bazarının Təhlili və İnkişafı Departamentinin müdürü. Nüsrət Xəlilov, İnsan Resursları üzrə mütəxəssis. Məzahir Məmmədli, Məktəb Güşəsi jurnalı və saytının baş redaktoru. Sevinç Purşeştasib, Təhsil və Qəbul Məsələləri üzrə ekspert. Adil Vəliyev, İxtisas Seçimi və Kariyera üzrə mütəxəssis. Hörmətli qonaqlar, hər birinizi salamlayıram, xoş gəlmisiniz. Dövrün və xüsusilə də günümüzün ən aktual məsələlərindən birini müzakirə edirik. Təbii ki, verilişimiz əsnasında azacıq da bir anons verək. İxtisas seçiminə, ixtisas seçimi zamanı hansı qaydalara əməl etməliyik? Xüsusilə abituriyentlər nələri bilməlidirlər? Valideynlər nələri bilməlidirlər? İxtisas seçimi zamanı hansı yan təhsillər ola bilər və onun qarşısını necə ala bilərik? Ələ xüsusda nəzərə alsaq ki, təhsil və xüsusilə də ixtisas seçimi əmək bazarı ilə birbaşa əlaqəlidir, yəni zəncirvari şəkildə bir-birinə bağlıdır. Bax, bu məsələləri müzakirə edəcəyik və yekun nəticəyə gəlməyə çalışacaq. Elə isə, İlman bəy, icazənizlə sizdən başlayaq. Azərbaycanda əmək bazarını qiymətləndirərkən hansı istiqamətləri biz önə çəkə bilərik? Yəni, biz əmək bazarı deyiləndə bir ənəvi əmək bazarı var. Daha sonra isə pandemiya səbəbindən biz bilirik ki, iqtisadiyyatda dəyişikliklər baş verdi, qlobal təlatümlər dövrü kimi yadda qaldı və bir də artıq dövr dəyişir, yeni çağırışlar formalaşır, xüsusilə də 4-cü sənaye inqilabının irəli gələn məsələlər var ki, o da əmək bazarına birbaşa təsir göstərir. Nəzərə alsaq ki, ixtisas seçimi birbaşa olaraq əmək bazarının tələbindən asılıdır, yəni tələb təklif uzlaşması burada özünü göstərir. O baxımdan biz hazırda əmək bazarında hansı meyilləri müşahidə edirik? Təşəkkür edirəm, çox aktual məsələdir. Əmək bazarı ümumiyyətlə hal-hazırda özünün transformasiya dövrünü yaşayır. Bəli. Yəni, bir tərəfdən qeyd etdiyiniz kimi 4-cü sənaye inqilabı, digər tərəfdən alternativ enerjiyə keçid. Bəli. Qeyd edim ki, bu sahədə artıq çox ciddi bir inkişaf gedir. Xüsusilə də son dövrlərdə yəqin mənimlə razılaşarsınız. Bəli. Ölkəmizdə bərpa olunan enerji keçidlə bağlı mütərəqqi layihələr icra olunur. Cənab Prezidentin tapşırığı ilə müxtəlif layihələr həyata keçirilir. Xüsusilə də xarici investisiyaların cəlbi ilə bağlı müxtəlif proqramlar icra olunur. Və təbii ki, bu da sizin qeyd etdiyiniz kimi əmək bazarına birbaşa öz təsirini göstərir. Bəli. Və xüsusilə də əmək tutumlu sahə olan kənd təsərrüfatında texnologiyaların tətbiqi nəticəsində məhz bu sahədə artıq əmək tutumluluğunun aşağı düşməsi, məşğulluğun aşağı düşməsi, bəli, və ümumilikdə iqtisadiyyatda işsizlik məsələsinin ortaya çıxması təkcə ölkəmizdə deyil, ümumiyyətlə bütün dünyada aktual olan məsələdir və bütün dünyanı düşündürən məsələdir. Məsələnin aktuallığı və çətinliyi ondan ibarətdir ki, əmək bazarındakı transformasiya müəyyən bir müddət, müəyyən bir dövr tələb edir. Və bu müddətdə və bu dövrdə transformasiyanı o dövlətlər daha uğurlu şəkildə keçirlər ki, yeni dövrün tələblərinə cavab verən kadrları daha sürətlə hazırlaya bilsinlər. Yəni, mənim istədiyim odur ki, bizim əhalidə biz o qədər danışırıq əmək bazarında transformasiya, texnologiyaların tətbiqi, işsizlik və s. yanlış olaraq negativ bir əhval ruhiyə yaranmasın. Yəni, çox üzr istəyirəm, bu məqamda xüsusilə biz qeyd etsək yerinə düşər. Xatırlayırsınızsa, fevralın 2-sində cənab prezident gənclərlə görüşü zamanı bu məsələyə xüsusilə diqqət çəkdi və gənclərə müraciət etdi ki, yeni dövrün tələblərinə uyğun kadr potensialı formalaşmalıdır. Siz də öz fəaliyyətinizdə bu nüansları, qlobal dəyişiklikləri, ortaya çıxan yeni meyilləri nəzərə almalısınız və buna uyğun fəaliyyətinizi təşkil etməlisiniz. Tamamilə doğrudur. Yəni, məsələ o deyil ki, texnologiyaların tətbiqi ilə, süni intellektin tətbiqi ilə işsizlik yaranacaq, əhali ac qalacaq və s.
Məsələn, biz yadımıza salsaq birinci sənaye inqilabını 1800-cü illərdə İngiltərədə insanlar avadanlıqla sındırırdılar ki, biz işsiz qalacaq. Nə oldu? O vaxt kənd təsərrüfatı daha ümumdaxili məhsulda payı daha yüksək idi. Sonra sənaye öz əhəmiyyətini artırdı. Kənd təsərrüfatındakı işçilərin bir çoxu sənayeyə transformasiya etdi, sənayeyə keçdi və sənaye dövrü müəyyən müddətdən sonra öz yerini xidmət sektoruna verdi. Xidmət sektoruna kim daha çox adaptasiya oldu, hansı ölkə daha çox adaptasiya oldusa, həmin ölkədə məşğulluq məsələlərini həll etmiş oldu. Hal-hazırda da həmin proses gedir və hansı ölkələr ki, yeni texnologiyalara xidmət edəcək, yeni texnologiyaları anlayacaq, onları istifadə edə biləcək kadrları daha sürətlə hazırlayacaqlar, həmin ölkələr də məşğulluq problemlərini, məşğulluq məsələlərini daha sürətlə həll edərək bu keçidin müddətini azaldacaqlar. Hansı ölkələrdə ki, bu daha qısa müddətə, daha uzun müddət olacaq, orada əlbəttə ki, problemlər daha da dərinləşəcək. Və bu müddətin qısalmasının ən əsas amillərindən biri təhsil məsələsidir. Bəli. Yəni, təhsildə təhsil uyğunlaşma bugün iqtisadiyyatın tələblərinə nə dərəcədə cavab verir? Bugün iqtisadiyyatın özünün təhsillə əlaqələri hansı səviyyədədir? Biznes özü təhsillə nə dərəcədə sıx əlaqədə olub təhsildən kadrları tələb edir və yaxud təhsilə diktə edir ki, mənə bu bacarıqlara sahib olan mütəxəssislər lazımdır. Yəni, biz əslində belə bir tezis irəli sürmüşük və əmək bazarının ümumiyyətlə iqtisadiyyatı bu şəkildə görürük ki, bir üç bucaq vardır. Təhsil, iqtisadiyyat və əmək bazarı. Bəli. Bu üç bucaq arasında sinerji və qarşılıqlı əlaqə nə qədər yüksək olarsa, biz problemləri həll edə biləcəyik. Hər bir sahə öz-özlüyündə problemləri təkcə özü həll etməyə çalışarsa, əlbəttə orada müəyyən sıxıntılar ola bilər. Kompleks yanaşma olmalıdır. Yalnız bununla biz çıxışa doğru gedib uğurlu nəticə əldə edə bilərik. Adil müəllim, siz necə düşünürsünüz? Bugün ölkəmizdə İşə götürənlərin tələbləri ilə iş axtaranların imkanları uzlaşırmı və uzlaşması üçün daha yaxşı perspektiv nəticələr əldə etmək üçün nələr edilməlidir? Mən əvvəlcə qeyd eləmək istəyirəm ki, bizdə çox təəssüf ki... Bu həm də iqtisadiyyatın təsirlə uzlaşması məsələsidir. Aha, çox təəssüf ki, ali təhsil almaq, universitetə qəbul olmaq biraz məcburiyyət kimi baxılır ki, yəni... Hər kəs ali təhsil almalıdır. Əvvəlcə bu yanaşmanın özü səhv yanaşmadır. Sizcə bu yanaşmanın alt qatında dayanan səbəblər nələrdir? Mən gəlib orada çıxacam, birazdan izah edəcəm. İkinci məsələ bundan ibarətdir ki, ali təhsil aldıqdan sonra sanki sən işlə təmin olunmalısan, sənin dövlətdən belə bir gözləntin var. Ancaq bu heç də belə deyil. Ali təhsil almaq nədir? Ali təhsil almaq sənin bir dünya görüşünü dəyişir, sənin cəmiyyət içində özünün formalaşmana gətirir, çıxarır və sənin oxuduğun ixtisas üzrə yaxşı bir mütəxəssis olman birbaşa ali təhsil almağınla əlaqəli olmur. Bu, sənin, yenə də deyirəm, ali təhsil alarkən sənin ixtisasın üzrə deyək ki, bir 40% mütəxəssis olmana, qalan o digər faizlərdə isə ətraf cəmiyyətdə özünü tapmana, daha sonra öz sahəni düzgün seçmənə yönəlir. Qaldı ki, sizin dediyiniz suala işə götürən və iş axtaran tərəfə. Çox təəssüf ki, burada arada bir problem var. Problem nədir? Problem elə mən deyərdim ki, məktəblərdən başlayır, statistikadan başlayır. Çünki mən bu yaxınlarda bir neçə gün əvvəl izlədim. Dövlət İmtihan Mərkəzinin rəhbəri Məlikə xanım bir statistika açıqladı ki, bizdə kifayət qədər əmək bazarında boş yerlər var ki, o ixtisas üzrə işçi tapmaq olmur. Belə bir statistika açıqlandı. Abituriyentlərin də seçimi o ixtisasdan yan keçir. İndi iş orasıdır ki, bu ixtisaslar hansı ixtisaslardır? Baxın, bunlar açıqlanmalıdır. Təhsil Nazirliyi və Dövlət İmtihan Mərkəzinin çıxartdıqları və elan elətdikləri statistika təəssüf ki, bir-birinin üstünə düşmür. Fərqli statistika olur. Dövlət İmtihan Mərkəzinin dediyi statistika fərqli olur. Təhsil Nazirinin dediyi statistika fərqli olur. Əvvəlcə bu statistikanın mənbəyini araşdırmaq lazımdır ki, məktəblərdən mi götürsünüz statistikanı? Aha, götürün. Universitetlərdən mi götürsünüz? Götürün. Ancaq statistikanı dəqiqləşdirək. Görək,
məktəb və yaxud da universitet sizə doğru statistika verirmi? Məsələn, bu günlərim biz maraqlansaq görərik ki, 30-40% məzunlar, ali təhsil almış məzunlar, universitet məzunları öz ixtisası üzrə iş tapa bilir. Qalan faizi necə eləyir? Qalan faizi isə artıq bilir ki, məsələn, mən A ixtisasını bitirmişəm. Burada ixtisas adı çəkmirəm ki, seçim qabağıdır, yanılma olmasın. Mən A ixtisasını bitirmişəm, ancaq görürəm ki, yox, mən o işi bacarmaram, bəlkə də sevmirəm. Sevmədiyim bir ixtisasdır. Məcbur oxumuşam, valideynlərim ola bilər, seçib də oxumuşam və yaxud da ki, səhv qərar vermişəm, seçmişəm. Ancaq indi görürəm ki, məsələn, mən A ixtisası üzrə yox, B ixtisası üzrə daha yaxşı mütəxəssis ola bilərəm və o sahə üzrə işləməyə başlayır. Bu zaman universitetlərdə kariyerə planlama mərkəzlərində olan statistika, deməli, təhsil nazirinə verdikləri statistika doğru olmur. Çünki məzunla aralarında bir qopuqluq yaranır və səhv yanlış məlumat vermək məcburiyyətində qalırlar. Sevinç xanım, fikrimizi inkişaf elətdirsin. Necə düşünürsünüz, ixtisas seçimi zamanı abituriyentlər nələrə diqqət etməlidir? Və əgər mümkünsə bu sualda cavab verərdiniz. Bugün ölkəmizdə tələbat daha çox hansı ixtisaslaradır? Ümumiyyətlə, müəllimin sözündə qüvvət bir söz deyim. Hal-hazırda əmək bazarında vəziyyətə gəlin, baxın. Əksər müəssisələrdə, baxın, bütün kadrlar öz ixtisaslarının üzrə işləyirlərmi? Xeyr. Xeyr. Bugün elə bizim televiziyadan götürək və yaxud digər televiziya, kütləvi informasiya vasitələri indi daha çox mənə yaxındır. Bütün sahələrdə belədir. Baxırsan, ali təhsil bitirir, sadəcə diplomu var, ali təhsil var. Amma işlədiyi ixtisas qətiyyən öz ixtisasına uyğun gəlmir. Bax, birinci başlamaq lazımdır, bunun təməlini qoyub, buradan təmizlik iş aparmaq lazımdır. Bunun səbəbi nədir sizcə? Yəni, kadrlar, birisi necədir? Yəni, bu məlum məsələdir də, bir yolla kimsə hansısa bir variantlarla işim olsun deyə, hansısa bir müəssisədə işə qəbul olur. Yəni, ona da təklif olunur ki, bu ixtisasda boş yer var. Ola bilərmi ki, mən az öncəki fikrimi inkişaf etdirmək istəyirəm, bax, bugün elə öz televiziyamızdan götürək. Başqa ixtisaslarda oxuyan şəxslər var ki, işləyirlər və hətta deyərdim ki, jurnalist ixtisasına, jurnalistikaya sahiblənən, yerlənən şəxslərdən daha uğurlu şəkildə özlərini göstərə bilirlər. Bunun səbəblərindən biri də təbii ki, vaxtında o bizim qeyd etdiyimiz doğru seçim etməmək məsələsi. Ümumiyyətlə, haqlısınız, o tərəfi də var, amma şəxsən mənim öz fikrimcə, bu mənim şəxsi fikrimdir. Ümumiyyətlə, hərə müəssisələr, fərqi yoxdur, hansı müəssisə, özəl olsun, dövlət olsun müəssisələr kadrı öz ixtisasına uyğun götürməlidirlər. Yəni, niyə? Birinci, sən məsələn götürək ki, mühəndissən. Mühəndis gedir hardış deyir, bəlkə də elə ASTV-də gəlmiş deyir. Və yaxud da yeganə həkimdir ki, haradasa öz ixtisasından başqa bir ixtisasda işləmir. Maksimum dərəcədə ən azı poliklinikaların birində sahə həkimi kimi fəaliyyət göstərir. Amma digər ixtisaslarda birinci bu problemi aradan qaldırmaq lazımdır. Bu zaman görəcəyik ki, həqiqətən də öz ixtisasını mükəmməl bilən şəxslər bilməyənlər də məcbur olub öyrənəcəklər. Aydındır. Bir də həm də yəqin ki, Sevinç xanım, mənim də razılaşarsınız, burada bacarıq məsələsi də var. Təbii ki, məsələn, spesifik sahələr var ki, məsələn, siz qeyd etdiniz, mühəndis ASTV-də işləyir. İndi biz özümüzü ona görə qeyd edirik ki, başqa qurumlar və yaxud da ki, başqa sahələr bizdən inciməsinlər. Mühəndis misal üçün burada işləyirsə, ola bilər ki, onun yaxşı bacarığı var. Məsələn, televiziyada bəlağətli səs olan insanlar var ki, onlar... Mən belə deyək də, buna bir başqa tərəfdən baxıb da. Məsələn, mənim tanıdığım tarix müəllimi var ki, ixtisasda texniki universitet bitərim. Yəni, amma özəl hazırlıqla məşğul olurdu, təbii ki, məktəbdə işləmir. Sadəcə, insan Azərbaycan tarixini, ümumiyyətlə, tarixi gözəl, mükəmməl bilir. İllərlə 70-80 tələbə hazırlaşdırır, abituriyent hazırlaşdırır, nəticələr yüksək səviyyədə və belə deyək də, bugün abituriyentlərə müəllim axtarışında o müəllimin üstündə belə deyək ki, davadır. Yəni, lorunda desək, davadır. Yəni, mən bunu ümumiyyətlə, belə bir hansısa bir kiminsə işinə, peşəsində qaranlıq gətirəcək, gətirsin deyə demirəm. Bu, mənim şəxsi fikrimdir ki, ümumiyyətlə, hərə öz ixtisasına uyğun işləsə, bəlkə də haradasa bu problemləri bir az aradan qaldırmaq mümkün olar. Sevinç xanım, o məsələyə təbii ki, irəliyən dəqiqələrdə yenidən gələcəyik. Digər sualımıza gəldikdə, ixtisas seçimində gəldikdə, deməli, təbii ki, mən özüm də illərdir bu işlə məşğulam, ixtisas seçimində yaxından abituriyentlərə köməkliyə edirəm. Valideyn gəlir övladı yanında ixtisas seçimindən. Deməli, balına baxıb ixtisasları sadalayırsan, yəni, sən, abituriyent, bu ixtisaslara qəbul ola bilərsən. Uşaq durur valideynin üzünə baxır.
Bilirsiniz, Azərbaycan gənclərinin ümumiyyətlə 70%-ində məqsəd yoxdur. Belə deyək, 20-30% abituriyentin məqsədi var ki, mən həkim olacağım, müəllim olacağım və yaxud da mühəndis olacağım universitetdə. Yəni, digərləri bilirsiniz nədir? Keçid balın yığım, universitetə düşüm və yaxud da hara, o, xalanın qızından, nə bilim, əminin oğlundan geri qalmayım, diplomum olsun, bir 4 il hərbi xidmətimi uzadım və s. və s. səhər də qutarım, diplomu qatlayım, qoyum yastığın altına, başlayayım iş axtarmağa. Yəni, bu problemi, ümumiyyətlə, birinci başlıca problemlər ixtisas seçimini sərbəst şəkildə şagirdin öz üzərinə verilməlidir. Nədə oxumaq istəyir? Təbii ki, hamıya şamil olunmur. Yan təhsillərdən danışırsınız. Təbii ki, bəli, hamıya şamil olunmur. Bu, bütün abituriyentlərə şamil olunmur. Elə abituriyent var ki, onu heç bir yol, heç kəs yolundan döndərmək mümkün deyil. Mən keçən il bir faktı sizə aşkarlayayım ki, məsəl üçün, Tibb Universitetinin Malicə İşi Fakültəsini istəyən şagird stomatologiyadan imtina etdi. Növbəti il hazırlaşdı. Yəni, belə bir şagirdlərimiz də var. Mən onları həqiqətən də alqışlayıram. Amma məncə ixtisas seçimində harasa düşün kimi fikirlər, bu az vallı abituriyentlərə şamil olunur. Müasir həyatımızda, əmək bazarında ən çox tələbatı olan ixtisaslara üstünlük verilsə və ümumiyyətlə bu ixtisaslara universitetlərdə daha çox yer ayrılıb, o bizə belə deyək də, haradasa lazım olan ixtisasları sıxışdırıb çıxarsa, məncə daha yüksək nəticə əldə etmək olar. Aydındır. Biz indi hazırda abituriyentlərin fikrini öyrənək, elə onların özlərindən əməkdaşlarımız soruşublar. İxtisas seçimi zamanı nələrə diqqət edirlər? Hansı amilləri nəzərə alırlar? Birlikdə izləyək, daha sonra isə müzakirəmizi davam etdirək. İxtisası seçdiyim zaman xarici dillər olan marağımı üstün tutub seçmişdim. Yəni, gələcəkdə iş perspektivlərinə görə. Mən Bakı Dövlətin qutarmışam bakalavr. İndi Azmiyyədə magistr davam edirəm, ixtisasım üzrə. Arzuladığım peşə deyil əslində, amma ki, evdəkilərəm bəli fikirləri oldu ki, qıza uyğun sənətli olsa yaxşı olar. Ata məlum olmamı istəyirdim, amma mənim şey o deyildi, fikrim o deyildi. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti, Rejissor Sənət Fakültəsi, kinooperator ixtisası. Mən onu seçəndə bizdə orada xüsusi qabiliyyət tələb edir də. Ona görə yəni onu sevərək seçmişəm. Yəni o sahədə özümü daha yaxın hiss elədiyimə görə, daha çox belə xoşuma gəldiyimə görə. Əslində istədiyimiz sahə deyildi. Çünki tək bir şansımız var idi kollecdən elə oxuduğumuz ixtisas davam elətdirmək. Ona görə də məcbur elə diplomdan verdik. Universitet təsadüfən, yəni texniki universitet, informasiya texnologiyaları daha çox irəlidə necə işləyə bilərəm ona görə. Bakı Dövlət Universitetinin informatika müəllimliyini seçmişdim. Seçmə səbəbim də Bakı Dövləti uşaqlıq arzum idi ki, Bakı Dövlətə girim, ona görə seçmişdim. Bəli, vaxtı ilə abituriyent olub, tələbə adı qazananlar hansı amilləri nəzərə alaraq hazırda olduqları ixtisasa yerləndiklərini bizə bildirdilər. Rahatsız mı, əlavələriniz var mı? Bax, müxtəlif fikirlər səsləndirildi. Burada fikirlər elə aydın şəkildə görünür. Mən deyərdim ki, abituriyentlər seçim mərhələsində olanda nəinki valideynlərin, hətta bəzi vaxtlar onları hazırlaşdıran müəllimlərin marağını nəzərə almaq istəyirlər. Bəzi vaxtlar daha böyük nəsillər, ailələr nəsilliklə yığışıb istiqamət verirlər. Yəni, biz abituriyentlərin ən ağırlı tərəfi məhz əmək bazarında elə ilkin mərhələsi buradan başlayır. Əgər o abituriyent düzgün ixtisasa istiqamətlənəcəksə və özünün arzuladığı istiqamətə gedəcəksə, onun nəticəsi də olacaq. Təəssüflər olsun ki, bizdə bu sistem kökündən dəyişməyənə qədər bu ağrın acını bizim bu gənclər yaşayacaqlar. Məsələn, dünyanın heç bir yerində Qoşulma mərəkəti çərçivəsində bizim sədirliyimiz COVID-19 pandemiyası üst-üstə düşdü. Həmin dövrdə Azərbaycan beynəlxalq arenada da çox fəal rol oynadı bu xəstəliklə mübarizə sahəsində. Biz qoşulma mərəkətinin onlayn zirvə toplantısını təşəbbüsün irəli sürdük və 2020-ci ilin may ayında onu uğurla keçirdik. Bu qoşulma mərəkətinin üzv dövlətlərinin öz səylərini səfərbər etməsi
baxımından ilk tədbir idi pandemiyla mübarizədə. Bizim təşəbbüsümüz ondan sonra bütün üzv dövlətləri tərəfindən dəstəkləndi ki, biz BMT Baş Assambleyası çərçivəsində görüş keçirək, yenə də COVID-lə mübarizədə. Bu da 2020-ci ilin dekabr ayında baş verdi. Bizim təşəbbüsümüz təkcə həmrəyliyi gücləndirmək deyil, biz Ümumdünya Səhiyyə Təşkilatına da öz töhfəmizi verdik, yardımcı olduq. Çünki onlar bizim məlumat bazasından istifadə etməyə başladılar o ölkələrə qarşı ki, onların humanitar və tibbi ehtiyacları var idi. Bizim yaratdığımız məlumat bazası çox əhəmiyyətli və səmərəli bir vasitə oldu ki, bu pandemiya ilə mübarizə sayəsində və gələcəkdə də mümkün xəstəliklərin müalicəsi ilə bağlı. Biz maliyyə dəstəyi və humanitar yardım göstərdik 80-dən artıq ölkəyə. Bu dönəmdə biz 10 milyon dollar həcmində ianə etdik və həmin məbləğin yarısı qoşulma hərəkatının üzv dövlətlərinin ehtiyaclarına yönəldildi. COVID-19-la bağlı bizim yanaşmamız və səylərimiz hesab edirəm ki, onun qlobal səviyyədə də təzahürü oldu. Biz elə bir ölkələrdən olduq ki, biz peyvənd millətçiliyi sahəsində də öz etirazımızı bildirdik. Pandemiyanın ilk aylarında biz yaxşı xatırlayırıq ki, müəyyən zəngin ölkələr peyvəndlərin tədarükündə öz ehtiyaclarından 3-4 dəfə artıq peyvənd tədarük edirdilər. Bununla da digər ölkələrinin peyvəndə çıxışını məhdudlaşdırırdılar. Biz yaxşı xatırlayırıq ki, bəzi ölkələr peyvəndlərin həcminin, mütləq həcmini istifadə edirlər, digər ölkələr isə əlacsız qalmışdı. Bu səbəbdən bizim peyvənd millətçiliyi sayəsində də mübarizəmiz BMT tərəfindən dəstəkləndi. İndi biz valideynlərin fikrini öyrənməyə çalışaq. Haqqında bəhs etdik ki, bəzən abituriyentlərimiz daha çox valideynlərin təsirinə məruz qalırlar. Bəs görəsən, valideynlərin özü bununla razıdırlar mı? Əgər valideyn uşağı ilə maraqlanırsa uşaq vaxtından, onun hansı peşiyə, hansı sənətə mən deyərdim, hansı ixtisasa meyli varsa, onun üstündə onu köhnəməlidir, onu hazırlamalıdır. Yoxsa mənim, nə bilim, özüm həkiməm, sən də həkim olmalısan, yaxud da ki, mən musiqiçiyəm, musiqiçi olmalısan, nə bilim, çox sadalamaq olardı o peşələri. Mən elə gəlir ki, səhv aldım. Özünə bıraxdım qızım. Harada özünü görürsə, özünə bıraxdım. Milli Konservatoriyanın tərs sinifini qutarır bu il, axırıncı sinifdədir. Valideyn olaraq heç bir işinə qarışmadım. Tələbən özü seçməyi daha yaxşı olar. İndi hər halda valideyn də gərək onun fikrinə hörmət eləsin. Hər halda insan özü bilir ki, nəyə qadirdir. O öz seçimini eləməlidir. Valideyn də lazım olanda, uşaq bacarmayanda bu işləri, bundan xəbəri olmayanda ona istiqamət verməlidir. Düzgün seçim ən əsas birinci həyata getməyə pilləsidir. O düzgün seçim eləsə ixtisasını cəmiyyətə daha da faydalı olar. Hər kəsin öz ürəyin ağrısı, öz ürəyin səsinə qulaq asmalıdır. Məsləhət elə bilər, zəruri deyəndə yəqin ki, ailədir də. Ailədə evlad üçün yəqin nə isə məsləhət elər, nə isə başa salar. Bəli. İnanırım biz sizi ki, bu fikir bildirən valideynlər həmən dediyim o 30% hədəfli, məqsədli şagirdlərin valideynləridir. Bəli. Yəni belə götürüb baxanda yerdə qalan 60-70% tək ki, harasa qəbul olsun prinsipi və bir də mən həkim ola bilmədim, sən həkim olmalısan, mən müəllim ola bilmədim, sən müəllim olmalısan və bu fikir ümumiyyətlə valideynlərin arzularını gəlir. Ümumiyyətlə, bu valideynlərin arasında bir problem də düşüb ortaya. Bunu yenə deyirəm də, valideyn ən birinci uşağın fikirləşməlidir. Oxumaq, bir parça kağızı almaq xatirinə
bu uşağı belə deyək də cəmiyyətdə şikəst etməsinlər. Bizi problem yaradan qruplardır. O qruplarda görə seçim olanda, məsələn, hüquqşünas gəlib tarixçi olur, həkim olmaq istəyən gedir, kimya müəllimi olur, biologiya müəllimi olur, bilmədən. Amma biz bu qəbul prosedurunu liberallaşdırsaq, yumşaltsaq, yəni qəbul qaydalarında müəyyən dəyişikliklər eləsək, qonşu Türkiyə Respublikasının universitetlərinə baxaq, qəbul necədir? Ümumi bir imtihan var, İYÖS deyilən imtihandır, yabancı öğrenci sınavı. Burada nədir? Sadəcə şagirdi nə yoxlanılır? Məntiqi, riyazi bilikləri və xarici dil bacarığı. Və bununla da yığdığı bala görə universitetə seçə bilir. Gəlin 10 dəqiqədək ki, bəs universitetlərdə ixtisaslar necə birləşib? Bizim kimi birinci ixtisas qrupu sırf mühəndisdir, ikinci ixtisas qrupu iqtisadiyyatdır. Belə bir şey yoxdur. Bir universitetdə həm mühəndis var, həm müəllim var, həm tibb var, həm tutaq kompüter mühəndisi, ümumiyyətlə, bütün ixtisaslar bir universitetdə yerləşib və abituriyentin, şagirdin illik, 3 illik, 9-10-11-in sinif qiymətlərindən ortalama bal çıxartmaqla və yaxud da YÖS imtihanı verməklə abituriyent orada istədiyi ixtisası seçir və sevərək də o ixtisası davam elətdir. Təbii ki, son illər xüsusilə də təhsil sahəsinə böyük diqqət göstərilir və təkmilləşdirmə aparılır. Gəncləşdirmə siyasətində bunu əlavə edə bilərik. Bugün gənclərimiz xaricdə təhsil alırlar və siz qeyd etdiyiniz bəzi məsələlər var ki, vaxtında aşkarlanır, onlar da aradan qaldırılır və bu istiqamətdə də praktik fəaliyyət ortaya qoyulur. Nüsrət müəllim, siz necə düşünürsünüz? Bir neçə dəqiqədə artıq müzakirəmizə start vermişik. Təbii ki, hər birimizin istəyi, niyyəti ondan ibarətdir ki, hər bir insan, hər bir şəxs, hər bir gənc doğru seçim etsin və uğur qazansın. Təbii ki, onun uğuru da ümumi kontekstə götürdükdə ölkəmizin uğurudur, bizim uğurumuzdur. Bu baxımdan ixtisas seçiminin önəmini necə qiymətləndirirsiniz? Və yanlış ixtisas seçimi sıradan hansı fəsadlara gətirib çıxara bilər? Axşamınız xeyir olsun. Yoldaşlar daha çox ixtisas seçimindən bağlı məsələlərə fikir bildirdilər. Mən daha çox əmək bazarı istiqamətində fikirlərimi bildirmək istəyəcəm. Təbii ki, bunun da başlanğıcı başlayır ixtisas seçimindən. Buna daha doğrusu, biraz geniş anlamda mən kariyer planlaması demək istəyərim. Çünki bəzən düzgün ixtisas seçilməməsi, yəni kariyer planlanmasının olunmaması nəticədə buna gəlib çıxır ki, 4 il siz universiteti bitirirsiniz, dərsi gedib gəlirsiniz, nəticədə əmək bazarında öz yerinizi tapa bilmirsiniz. Problem də ondan ibarət olur ki, mən məzun olmuşam, əlimdə sənədim var, iş tapa bilmirəm. Amma əslində, bu belə deyək də, bu prosesin 3 iştirakçısı var. Mən belə qruplaşdırardım bunları. Biri işə götürənlərdir, biri məzunlar, iş axtaranlardır, digəri isə tədris müəssisələridir. Belə baxanda əslində, ayrı-ayrılıqda hər öz işini görür. Təhsil müəssisəsi deyir ki, mənim işim tədris eləməkdir, təhsil verməkdir. Mən proqrama uyğun öz təhsilimi verirəm. Tələbənin işi ondan ibarətdir ki, təhsil müəssisəsinə daxil olub, bunu deyirlər, oxu, onu oxuyur, dövdür, gedir, gəlir. Əksər hallarda qıraqdan xəbəri yoxdur. Yəni, əlavə olaraq hansı, o da ondan ilə gəlir ki, kariyer planlaması olunmur. Yəni, mən kim olmalıyam, bu hədəfə çatmaq üçün mən hansı vasitələrdən istifadə etməliyəm. Yeni insanlarla tanış olmalıyam, ta ki, harada təcrübə keçməliyəm. Universitetin verdiyi təhsilinlə kifayətlənməmək lazımdır. Burada əsas yük elə məzunların, daha doğrusu tələbələrin üzərinə. Çünki nəticədə, çünki bu prosesdən əzab çəkənlər elə onlar olurlar. Və üçüncü bir hissəsi isə işə götürənlərdir ki, burada da müəyyən haqlı amillər olur ki, işə götürənlər təcrübə tələb edir, işə götürənlər dil tələb edir, işə götürənlər tutaq ki, verdiyi əmək haqqıyla əmək funksiyaları üst-üstə düşmür, orada disbalans yaranır. Müəyyən qədər burada haqq var. Amma indi gəlin etiraf etmək lazımdır ki, tələbələrimizin əksəriyyəti də məzun olduqdan sonra görüşürsəm, mən məsələn, keçən ay olan bir eksperimenti sizinlə paylaşmaq istəyirəm ki, bir vakansiya üzrə elan vermişdi, bir 500-ə yaxın CV daxil olmuşdu və oradan bir 40-50 nəfərlə bir müsahibədə görüşdü. Əksər hallarda insanlar bir səhifəlik göndərilən bir CV-də, məsələn, iki orfoqrafik səhvin olması bu işə götürən üçün artıq bir mesajdır. Yəni, siz bir səhifəlik, bir CV-də iki dənə səhv bıraxırsınızsa, mən fikirləşərəm ki, iş prosesində hansı səhv edəcəksiniz. Yəni, daha çox biz nəzəri təhsilə yönəlməyimiz və əmək bazarından tələbələrin xəbərdar olmaması. Yəni, əksər hallarda biz bir aylıq bir təcrübə proqramı olur. Daha çox da bu müəyyən mənada həm işə götürənlər üçün, həm də tələbələr üçün biraz formal xarakteri daşıyır. Amma daha yaxşı olardı ki, biz nəzəri təhsildən daha çox, nəzəri təhsil təbii ki, önəmlidir. Xanım bayaq qeyd elədi, mən də o fikirlə razıyam ki, əslində,
hər kəs ixtisas aldığı təhsil yəni sahə üzrə çalışsa daha yaxşı olar. Əlbəttə ki sizin məsələn maliyyə üzrə təhsil almışsınızsa bu sahə üzrə çalışmanız əlbəttə ki daha yaxşıdır. Nəinki bunun üçün amma yəqin ki mənimlə razılaşarsınız. İlk növbədə düzgün seçim etmək lazımdır. Seçim əlbəttə ki işin belə deyək də başlanğıcı yəni, oradan bacarığını başlayır. Bir şəxs amma məsələn mən qeyd eləmək istəyirəm. Qiymətləndirməlidir öz bacarığını. Əlbəttə ki qiymətləndirməlidir. İstəklərini. Bəli, bayaq deməli biz çıxışlara da qulaq asdıq valideyn məsələlərinə bağlı. Burada mənim fikirləməsində müəyyən qədər fərqlidir. Mən düşünürəm ki, valideyn seçimə kömək etməlidir. Niyə görə? Çünki gəlin etiraf edək ki, heç bir valideyn övladının pisliyini istəmir. Sözsüz. Amma burada bir məsələ var ki, bizim valideynlərimiz övladlarının yəni potensial bilik və bacarıqlarını kəşf etmə bacarığındadırlarmı? Əksər hallarda səhv burada baş verir ki, praktikada mən bunu şahid olmuşam ki, insanlar daha çox övladının bilik bacarığına uyğun deyil də özünün istəklərinə uyğun seçimlər edir. Tutaq ki, mən istəyirəm ki, mənim övladım bir hüquqşünas olsun. Amma sizin övladınızın hüquqşünas olmasına bağlı biliyi, bacarığı, həvəsi varmı? Əksər hallarda bu da bunun uğursuzluğuna düşər olur. Ona görə də daha çox tələbənin, yəni abituriyentin öz biliyinə, bacarığına uyğun sahədə seçim etmək daha yaxşı olardı. Və xüsusilə də zənnimcə bu da önəmli faktorlardan biridir. Peşəyə sevgi. Yəni əgər ola bilər ki, hansısa biri bir şəxsin məsələn həkimliklə bağlı müəyyən oxuyub, onun biliyi də var, bacarığı da var, amma o peşəyə sevgisi olmadıqda artıq sonraki mərhələdə uğursuzluqlar onu izləyəcək. Amma sevgi olduqda şagirdin o qədər gözəl rəsm çəkmə qabiliyyəti var ki, yəni çəkdiyi rəsm dil açıb danışmaq dərəcəsindədir. Bəli, bəli. Amma valideyn onu məcbur 4-cü ixtisas qrupuna yönləndirir. Bəli, həkim mənim əlavələrim və nəticə yoxdur. Əlavəni eləyim. Buyurun, buyurun. Birincisi bildirmək istəyirəm ki, az öncə mən o video rolikə baxanda da gördüm. Orada tələbən biri deyir ki, mənim uşaqlıq arzum Bakı Dövlətdə oxumaq idi. Bakı Dövlətdə hansı ixtisasda oxumaq sən arzun idi? Baxın, bu maraqlı deyək. Bəli, bəli, biz bina ilə ixtisası səhv salırıq. Bəli. Sən o binaya 4 il gedib gələrsən, 4 ildən sonra sənin o bina ilə heç bir əlaqən olmur. Ondan sonra sənə qalan sənin ixtisasın olur. Sən əgər ixtisasının mütəxəssisənsə, o zaman iş barəsində biraz bir sıfır qabağa düşmüş olursan. Çox üzr istəyirəm, mən sizə bu məqamda bir sual verim və irəli fikrinizi bu suala da cavab verərsiniz. İşə götürənlər, işçi götürərkən universitetə harada oxuduğuna fikir verirlərmi? İndiki halda mən deyərdim ki, bu nə dərəcədə doğrudur? Universitetə çox az fikir verir. Deyək ki, 10% harada oxuduğuna baxa bilərlər ki, harada oxumusan. Amma əsas işə götürənə nə lazımdır? Sən bu ixtisas üzrə neçə faiz mütəxəssisən, belə deyək. Yəni, nə qədər biliyə maliksən. Bəli. Başqa bir şey demək istəyirəm. Baxın, bizim universitetlərdə çox təəssüf ki, abituriyent şöbəsi yoxdur, amma karyera planlama şöbələri var. Bəli. Universitetlərdə ümumiyyətcə abituriyent şöbəsi olmalıdır. Universitetin işinə olmalıdır. Getməlidir məktəb-məktəb, rayon-rayon, şəhər-şəhər, hər bir yerə getməlidir abituriyent şöbəsinin əməkdaşları. Bəli. Getməlidir universitetində olan ixtisasları izah etməlidir ki, az öncəki tələbə kimi deməsin Bəli. Ki, mən Bakı Dövləti istəyirəm. Artıq abituriyent sahəsinin məqsədini seçməlidir ki, mən hansı ixtisas istəyirəm. Daha sonra əgər universitetə qəbul olandan sonra həmin abituriyent, daha sonra gəlir karyera planlama. Artıq karyera planlama mərkəzinə müraciət eləməlidir ki, baxın mən bu ixtisası seçmişəm. Bu ixtisas üzrə mən özümü biraz daha puxtələşdirmək istəyirəm, biraz daha inkişaf elətdirmək istəyirəm ki, gələcəkdə iş tapmamda bir problem olmasın. Daha sonra xanımın dediyinə bir misal çəkmək istəyirəm. Xanım deyir ki, deməli, ixtisas seçiminə gələnlər adətən balı üzrə seçim eləyirlər. Bəli, balı üzrə seçim eləyir, çünki məcburdur balı üzrə. Sizin dediyiniz qisim bilirsiniz hansı qisimdir? Topluyuqdur bu abituriyent, deyək ki, 500 plus. 500 üzərində, bəli, təbii. Bu adamın, yəni 500 plus yığıb biraz daha rahatdır. Amma inanın, bilir olmaz mı ki, məsələn, həkimlik ixtisasını istəyir, amma 250 bal toplayıb. Bir il hazırlaşsın yenidən. Orada qayıdacağım, bir dəqiqə zəhmət yenidən. Olmasa. Yığıb 500 bal, 500 plus bəli. Bal. Bu abituriyent rahatdır. Bilir ki, artıq hansı ixtisaslar seçsə, əgər qəbul olma ehtimal daha yüksəkdir. Ancaq aşağı bal toplayan, 200-250 bal toplayan bir abituriyent əlbəttə ki, həyəcan içərisindədir. Çünki bilir ki, birinci, ikinci, üçüncü və yaxud da dördüncü qrupda bundan yuxarı toplayan statistika jurnalı çıxır ki, məsələn, 200-250 bal, hər 50 bal üçün ayrı-ayrı belə deyək, statistika jurnalında göstərir ki, neçə nəfər abituriyent var. Bu jurnala baxanda artıq həyəcanlanır. Bunun üçün nə lazımdır? Mən harasa qəbul olum. Bunun üçün bu lazımdır. Bəs yaxşı.
gələcəkdə əmək bazarında həmən o abituriyent özünə yer tapa bilir? Əlbəttə ki tapar. Mən sizin də orasında deyim. Bu abituriyent mən universitetdə işləyirəm, bir universitetin Bakı Mühəndis Universitetinin əməkdaşıyam. Mən o universitetdə görmüşəm ki 700 toplayan, 700 bal toplayan abituriyent 6 il müddətinə də təhsil alıb bitirib kəsirlər olur. Mən orada görmüşəm ki 250 balla universitetə qəbul olub, qırmızı diplomla məzun olub və hazırda çox yaxşı yerlərdə də işləyirlər. Belələri barmaqla sayılacaq dərəcədə. Barmaqla, çünki o tələbələrə yön verən olubdur. Çünki o tələbələrə məsləhət verən olubdur. Baxın, bal toplamaq abituriyentin biliyinin, savadının göstəricisi deyil, tam olaraq deyil. Tam olaraq deyil. Göstəricisidir, amma tam olaraq deyil. Çünki bəzi abituriyentlər var ki, onun qabağına evdə otursan belə, qabağına bir sual ver, 5 dənə sualı həll eləmək, həyəcandan bildiyi sualların hamısı yadından çıxıyor, bildiyi cavabların hamısı yadından çıxacaq. Ona görə insan əvvəl dedi ki, bütün bunlar üçün qəbul nə qədər sadələşdirsə, onlar kifayət qədər özlərini sübut eləmək imkanları artacaq. Məsələn, biz indi müqayisə eləsək, abituriyentlərin əksəriyyətinin ən yüksək nəticə göstərənləri şəhərdə və deyək ki, o xüsusi repetitor yanında kurslara gedən abituriyentlərdir də. Amma bax, məsələn, sizin gətirdiyiniz nümunə necədir? Siz yəqin ki, dərindən araşdırsanız məlum olacaq ki, həmin o 250 bal toplamış abituriyent heç bir repetitor yanına getməyib, özünün elə orta məktəb bazasından hazırlaşıb gəlib qəbul olunduğudur. Və onda artıq oxumağa həvəs var. O, daha özünü inkişaf elətdirmək, gələcək kariyrasını qurmaq üçün həvəslədir, təşəbbüslədir. Amma şəhər mərkəzində deyək ki, 700 balı xüsusi repetitor yanına gedib, 700 bal toplayan, indiyə qədər bilirsiniz, 117-700 bal toplayanlardan təxminən 3-4-ü kəsirlə oxuyur. Yəni, bu statistika son ilin statistikasında var ki, 4-5 nəfər artıq bunların kəsirlə oxuyur. Yəni, ona görə təşəbbüs belədir ki, bu sistemdə bir dəyişiklik olsa, qəbul sadələşdirsə, həmin bizim dediyimiz, bax, siz deyən o 250 ballıq abituriyentlər özlərini gələcəkdə əmək bazarında daha rahat şəkildə sübut edə biləcəklər. 250 bal toplayan abituriyentlər də kifayət qədər repetitor yanına və kurslara hazırlığa gedirlər. Məsələ bilirsiniz nədədir? Məsələ burdadır ki, mənim beyin tutumum var, bilirsiniz. Mən bunu yaddaşla deyim. Məsələn, mənim 4 GB-lıq bir yaddaşım var. Siz bura 6 GB-lıq bir məlumat yükləməyə çalışsanız, əlbəttə ki, yükləməyəcək. Çünki bu 4-dür. Siz niyə buna məcbur eləyirsiniz? Baxın, indi ali təhsil almaq da belədir. Sən universitetə qəbul ola bilmirsən, çox gözəl peşələrimiz var bizim. Peşəyə yönəl, mən hər dəfə deyirəm, yenə də qeyd eləmək istəyirəm ki, baxın, bir maşın ustası, bir maşın ustasının bir həftəlik qazancı halal-halal xoşları olsun. Sadəcə olaraq misal çəkirəm. Bir həftəlik qazancı mənim aylıq məvacibimdən demək olar ki, eynidir. Mən bir aya qazandığım, bir aylıq maaşım onların bir həftəlik qazancıdır. Bəli. Təbii ki, bu məsələdə, önəmli məsələdə, peşə təhsili ilə bağlı da biz müfəssəl fikir mübadiləsi aparacaq. Görəsən, bu danışılanlara, müzakirə edilən məsələlərə hazırda telefon bağlantısında olan qonağımız necə münasibət bildirəcək? Aysel Rəsulzadə, pedagog, valideyn məktəbi layihəsinin rəhbəri. Aysel xanım, salam, hər vaxtınız xeyr olsun. Eşidirsiniz bizi? Aysel xanım. Bir neçə dəqiqdən sonra yenidən bağlanacaq. İrman müəllim, burada az öncə müxtəlif fikirlər səsləndirildi və ələ xüsusda qeyd olundu ki, bir çox abituriyentlərimizin əmək bazarından xəbəri yoxdur. Elə bu minvalla biz də onlara bir məlumat ötürək. Hazırda, günümüzdə, əmək bazarında daha çox hansı ixtisaslara tələb var? Əvvəla bizim bir əmək dövlət məşğulu agentliyi olaraq bir tədqiqatımız var, Əmək Bazarının Təhlili Departamenti. Bu tədqiqatın bir çox nəticələri oldu. Biz onları da bir hissəsini ictimaiyyətə təqdim etmişik, bir hissəsini aidiyyatı qurumlara təqdim etmişik. Birincisi, bir cəmiyyətdə bir sıra daşlaşmış fikirlər var. Hansı fikirlər? Birincisi odur ki, bizdə ali təhsilləri, deməli, sayı çoxdur. Ali təhsillərin sayı çox deyil. Yəni, dünya ölkələri ilə müqayisədə nisbətən aşağıdır. Yəni, ali təhsillər daha çox ehtiyac var ali təhsillərin sayının artırılmasına. Ali təhsillərin, deməli, məşğul əhalidə nisbəti 16%, üzr istəyirəm, 13%, 16%, ümumi əhalidə 13%-dir. Və ümumilikdə də götürəndə, peşə təhsili və peşə ixtisası üzrə vəziyyət daha kritikdir. Orada cəmi 6% ətrafındadır. Əmək bazarında heç bir təhsili, peşəsi və bacarığı olmayan şəxslərin nisbəti 65%-dir. Bəli. Yəni, cəmi 35% ali təhsilli, üstəqəl orta ixtisas təhsili, üstəqəl peşə, bunlar cəmi 35% ətrafındadır.
Digər bir məsələ ondan ibarətdir ki, əmək bazarı kifayət qədər geniş və dərin bir məsələdir. Siz qeyd etdiniz abituriyentlərə nə isə deyək, tək abituriyentlərə yox, ümumiyyətlə cəmiyyətin əmək bazarı haqqında fikirləri biraz doğru deyil. Əmək bazarında bugündən sonra nələr baş verəcək onu tam dərk etmədən biz ixtisas seçimlərini tam olaraq mənimsəyə bilməyəcəyik. Birinci məsələ ondan ibarətdir ki, bundan sonraki əmək bazarında ümumiyyətlə iqtisadiyyatda dinamika artacaq. Bəli. Əmək bazarını tənzimləyən yeganə sektor, sahə iqtisadiyyatdır. Bunu nə administrativ yolla tənzimləmək olar, nə insanla heç bir şəkildə. Yəni, bunu tənzimləyən iqtisadiyyatdır, iqtisadiyyatın inkişaf tempidir, iqtisadiyyatın inkişaf sahələridir və s. İkinci məsələ ondan ibarətdir ki, bugün mövcud olan gənclərimiz, daha doğrusu ali məktəbə daxil olan gənclərimiz, 20-30 ildən sonra bugün bizim xəyal etmədiyimiz sahələrdə işləyəcəklər. Bəli. Məsələn, 20 il öncə kimsə smartfonun nə olduğunu bilmirdi və bugün smartfon sahəsində işləyən, ona xidmət göstərən telefon ustalarımız 20 il belə qabaq, yəni təsəvvür etmədilər ki, bu sahədə kadrlara ehtiyac var, bəli. Və hal-hazırda insanların, universitet tələbələrinin 40%-ə qədəri növbəti 30-40 il ərzində öz ixtisaslarını İki, bəziləri isə üç dəfə dəyişməli olacaqlar. Yəni, əslində biz peşə seçiminə çox fokuslanırıq, amma cəmiyyətin inkişafı o sürət tələb edəcək ki, növbəti 30 il ərzində insanlar öz ixtisaslarını dəyişsin. Və bu nəyə gətirib çıxarır? Birincisi, xanım bir məsələni vurğuladı. Çox önəmli bir məsələdir bu. Xaricdə universitetlərə qəbul zamanı daha çox insanların nəyi bildiyi deyil, necə düşündüyü ölçülür. Məsələn, SAT, YÖS və s. Burada sizin konkret olaraq, məsələn, Xarici Dillər Universitetində daxil olan tələbənin hər hansı bir biliyi, Azərbaycan dili və s. biliyindən daha çox onun düşünmə qabiliyyəti önəmlidir ki, bu xarici dili mənimsəyə biləcək yoxsa yox. Bu ölçmələr, bu meyarlar düzgün apardıqca biz əzbər deyil, əzbərçiliyə meydanən deyil, düşünmə qabiliyyəti, məntiqi güclü olan insanlara malik olacaq. Əgər cəmiyyətdə məntiqi güclü olan, düşünmə qabiliyyəti olan, analitik təfəkkürü yüksək olan nə qədər çox kadr yetişdirsək, həmin kadrların gələcəkdə əmək bazarının tələbləri ilə öz ixtisaslarını daha sürətli dəyişə biləcəklər. Bəli. Daha yəni, peşəkar olacaqlar, yeni dövrün tələblərinə daha adaptasiya olacaqlar və nəticə itibarilə bundan həm cəmiyyət, həm deməli, iqtisadiyyat qazanacaq. Bəli. Yəni, önəmli olan məsələ bizim gənclərimizə mövcud vəziyyətin və gələcək vəziyyətin nə qədər fərqli olduğudur. Yəni, indiyə qədər yaşayış tərzimizi biz 5 ildən, 10 ildən sonra görməyəcəyik. Həm texnoloji olaraq, həm düşüncə tərzi olaraq. Çox üzr istəyirəm. Bu çox önəmlidir. Əməkdaşlarımız yenidən telefon bağlantısı yaradıblar. Asil Rəsulzadə, pedagog, Valideyn Məktəbi layihəsinin rəhbəri. Asil xanım, salam. Eşidirsiniz bizi? Salamlayıram hər birinci. Biz aktual bir məsələni müzakirə edirik. Xüsusilə də ixtisas seçimi mərhələsi yaxınlaşır. Biz burada müxtəlif təsirlərdən, yan təsirlərdən danışdıq. Və həm söhbətlərindən biri də qeyd etdi ki, burada müəllimlərin də ixtisas seçimi zamanı abituriyentlərə təsiri ola bilər. Siz necə düşünürsünüz? Bir müəllim ixtisas seçimində abituriyenti yönləndirəcək qədər onu tanıyır mı? Və belə bir hüquqa malikdir mi? Haqqı var mı? Sualınıza təəssüflə xeyir cavabı verəcəm. Aha. Çünki müasir dövrümüzdə müəllimlərimiz belə deyim, öz dərsinin müəllimidir daha çox, nəinki şagirdinin müəllimidir. Bu o deməkdir ki, biz övladlarımızı insan kimi, öz peşələrinə sahib olan həqiqətən bir insan kimi yetişdirmirik. Daha çox onları universitetə əzbərçil formada hazırlaşdırırıq. Bugün çox önəmli bir məsələyə toxunmuşsunuz və burada da vacib məqamlar vurğulandı. Amma ən əsası onu deyə bilərəm ki, ixtisas seçimi, övladlarımızın gələcək kariyerası məsələsi həm valideynlər üçün, həm də bir yeniyetmənin həyatının ən həll edici məqamlarından biridir. O baxımdan da biz bu seçimdə çox-çox diqqətli olmalıyıq.
artıq yeniyetmə yuxarı siniflərin son illərinə, xüsusilə də 14-15 yaş arasına çatanda artıq həm yeniyetmələr, həm də valideynləri bir sual maraqlandırır ki, biz məktəbi bitirəndən sonra kim olacaq, yaxud da övladım kim olacaq? Əlbəttə ki, burada hər mövzuda olduğu kimi yaxşı bir nəticə əldə eləmək üçün mütəxəssislərə müraciət olmalıdır. Pedagog, psixolog, daha dəqiq isə kariyera üzrə mütəxəssislərə müraciət etməklə onlardan məsləhətlər almaq olar. Lakin burada hər şeydən əvvəl əlbəttə ki, bir insan olaraq yeniyetmənin özünün və onun valideynlərinin fikirləri də önəmli olmalıdır. Ona görə mən dünya praktikasına əsaslanaraq öz nəticəsini vermiş bir neçə üsulu sizinlə paylaşmaq istəyirəm. Burada mütləqdir ki, yeniyetmənin arzu və istəkləri, onun xarakteri, insan tipi, bacarığı, qabiliyyəti, sağlamlığı və fiziki parametrləri mütləqdir nəzərə alınmalıdır. Nəyə görə? Çünki biz bizim cəmiyyətdə bir neçə şablon peşələr var, həkimlik, müəllimlik və biz artıq övladlarımız məktəbə gedərsən başlayırıq onları o peşəyə hazırlamağa. Şuraltı olaraq hazırlamağa həqiqətən və bundan sonra deyirik ki, sən həkim olacaqsan, sən müəllim olacaqsan, amma düşünmürük ki, mənim övladımın xarakteri, fiziki sağlamlığı buna nə dərəcədə imkan verir. Çünki həkimliyi istəyən bir valideyn mütləq ki, onun övladı özünə güvənli olmalıdır, ürəkli olmalıdır. Müəllim olacaq bir insan mütləq ki, son dərəcə təmkinli və səbirli biri olmalıdır. Və yaxud da ki, hərbiyə hazırlaşan, öz övladını hərbidə görmək istəyən bir valideyn mütləqdir ki, onun fiziki sağlamlığının çox güclü olmasını nəzərə almalıdır. Aynen. Amma bəzən biz bu məsələlərdən yan keçirik. Ən sonda isə yəni bütün bunlardan əlavə bizim peşə seçimində 3 sualla övladımıza müraciət edə bilərik. Sən nə istəyirsən, sən nəyi bacarırsan və sənə nə lazımdır? Burada sən nə istəyirsən deyəndə övladımızın mütləq ki, arzuları, istəkləri nəzərdə tutulmalıdır. Aynen. Sən nə bacarırsan deyəndə isə onun daha çox sağlamlığı və dediyim kimi bacarıq imkanları nəzərə alınmalıdır. Və sənə nə lazımdır deyəndə isə hazırda hansı peşə sahələri dəbdədir. Daha doğrusu orta məktəbi bitirəndə həmin ki, yeniyetmə, hansı ixtisaslar, peşələr dəbdə olacaq, maddi və mənəvi baxımından ona yaxşı imkanlar qazandıracaq. Və bu üç sual... Çox sağ olun, Aysel xanım. Müfəssəl məlumat üçün təşəkkürümüzü bildiririk. Bütün bunları fikrimi ümumiləşdirim zəhmət olmasa. Çünki vaxtımız qısada çox xahiş. Bütün bunların cəmində biz valideynlərin və xüsusilə bayaq dediyiniz kimi övladımızın ikinci valideyni adlandırılan müəllimlərin fikrini bura əlavə etməliyik. Və bundan sonra yeniyetmənin bir şəxsiyyətinin portreti qurulmalıdır və buna əsasən onun hansı peşə seçməklə bağlı bir qərara gəlməliyik. Təbii ki, bütün bunlar çox önəmli məqamlardır, amma bir sözlə demək istəyirəm ki, bütün bunlardan vacibisi övladımızın hər tərəfli bir insan kimi yetişməsidir ki, biz bunun üçün ibtidai sinifdən başlayaraq onların bütün fənlərə həvəs oyatmalıyıq. Çox sağ olun, təşəkkürümüzü bildirir Aysel xanım. Müfəssəl məlumat üçün var olasınız. Buyurun. Az öncə xanım çox doğru vurğuladı ki, ixtisas seçimini biraz daha kiçik yaşdan. Mən hazırda ixtisas seçimi 7-ci sinifdən eləyirəm. 7-ci sinifdən necə eləyirəm? Çünki araşdırdım, gördüm ki, inkişaf etmiş ölkələrdə, Avropada, Amerikada ixtisas seçimini onlar demək olar ki, 5-ci sinifdən artıq ixtisas seçimi demək, sahəsini müəyyənləşdirə bilirlər ki, bu uşağın biliyi, bazarı, marağı hansı sahəyədir. Və sizcə, mən onu çox üzr istəyirəm. İrəliyən illərdə o maraq dəyişmir, bilik və bacarıq formalaşmır. Vurğulayacağım oranı. Və mən araşdırdım, Türkiyədən bir model götürdüm, hazırda onu tətbiq edirəm. 7-ci sinifdən etibarən Azərbaycanlı şagirdlər üçün bunu tətbiq edirik. 7-ci sinifdən etibarən o testdən istifadə edəndə uşağın biliyi, bacarığı, marağı, psixoloji durumu, hər bir şeyi demək olar ki, bizə nəticəni verir ki, bu uşağın marağı nəyədir? Və biz ixtisas seçimini eləyirik. İndi burada bəzi məqamlar da var. Deyək ki, bu testdən istifadə olunmadı. Nə olur? Valideyn 11-ci sinifə kimi deyir ki, mənim övladım olacaq yaxşı bir iqtisadçı. Pulu verir hər ay kursa, nə qədər pul gedir, 4 il, 5 il müddətinə gedir və bu müddətdə bütün pullar xərclənir, qurtarır. Ondan sonra uşaq universitetə qəbul olur. Uşaq universitetə qəbul olur. Qəbul olandan sonra ya ixtisasını dəyişir və yaxud da ki, o ixtisasda məzun olur, iş tapa bilmir və başlayır gileylənməyə. Ancaq 7-ci sinifdən etibarən
Biz ixtisaslı sahəni müəyyənləşdirdikdən sonra artıq bilirik ki, ən azı 2 il içərisində bu uşağın fikrində dəyişiklik olacaq ya yox. Və bir də 9-cu sinifdə bunu yoxlayırıq. Yenə. Uşaqda, bəli, uşaqda dəyişiklik varsa, o özünü bir üzə verir. Və onu da qeyd edeyim ki, burada ixtisas seçimində valideynlər əgər kömək eləyəcəkdirsə, o zaman da övladlarının biraz maraqlarına baxsın. Onların gündəlik maraqlarına, biliyinə, bacarığına fikir verəndə artıq bilirsən ki, sənin övladın birinci qrup üzrə yaxşı ola bilər, mühəndis ola bilər, ikinci qrup üzrə yaxşı iqtisadçı ola bilər, ola bilər üçüncü qrupda yaxşı bir müəllim, hüquqşünas olar və yaxud da dördüncü qrupda bir həkim ola bilər. Bəli, bəli. Mən bayaqçı fikrini tamamlamaq istərdim, bağlantıya görə yarım çıxaldı. Buyurun, inanın. Məsələ bundan ibarətdir ki, bugün siz bayaq bir sual verdiniz, bəli. Əmək bazarında işsizlərin bacarıqları və peşələri ilə işə götürənlərin tələbləri bizim bir araşdırmamız göstərir ki, bugün Azərbaycanda əmək bazarında bu korrelyasiya, bu əlaqə 60%-dir. Yəni, işsizlərin bacarıqları ilə işə götürənlərin tələbləri arasındakı nisbət uyğunlaşma cəmi 60%-dir. Amma bu 60% mənim üçün çox yüksək bir rəqəmdir. 2025-26-cı ilə qədər hesablamalar göstərir ki, bu 35-40%-ə düşəcək. Və bu nəticə etibarilə nəyin göstəricisidir? Bir tərəfdən işə götürənlərə o ixtisaslı kadrlar lazımdır ki, onlar əmək bazarında yoxdur. Əmək bazarında olan kadrların isə o peşə bacarıqları artıq heç kimə lazım deyil və işə götürənlər xaricdən mütəxəssislər dəvət etməyə başlayacaqlar. Bugün bizim kənd təsərrüfatı sektorunda bu baş verir. Amma bizim işsizlərimiz, işsiz ordusu artacaq və nəticə etibarilə cəmiyyət üçün, bir iqtisadiyyat üçün güc formalaşdıracaq. Siz də burada ixtisasların yeniləməsinə ehtiyac yaranmırmı? Bütün dünyada bu proses var. Bu, ümumiyyətlə, iqtisadiyyatda buna struktur işsizlik deyirlər. Bu, çox ağır bir sindromdur və iqtisadiyyatın bir metastaz verən xərçək xəstəliklə müqayisə olunur. Məsələ bundan ibarətdir ki, bu adaptasiya oluna bilməyən insanların adaptasiya oluna bilməmələrinin səbəbləri var. Bu səbəblər bunun nələrdir? Birinci səbəbi odur ki, bu qeyd etdiyim kimi 65%-ə qədər insanların heç bir ixtisas peşə bacarığı yoxdur. Hər hansı bir ixtisas peşə bacarığı olan insan, təhsil olan insan, bəli, bəli, digər bir sahəyə adaptasiya ola bilir. Çünki ən azı düşüncə qabiliyyəti var, ən azı müəyyən bir təcrübəsi var. Bəli. Bu olmayan insan istənilən sahədə peşə dəyişsin, hətta və hətta ən yüksək əmək haqqı belə tələb etsinlər, darzu təklif etsinlər, bəli, bəli, o sahədə gedib işləyə bilməyəcək. Bu birinci məsələ. İkinci məsələ ondan ibarətdir ki, müasir dövrün özünün çağırışları var. Birinci bundan ibarətdir ki, ömür boyu təhsil. Bəli. Ömür boyu təhsil bundan sonraki dövrün olmazsa olmazıdır. Diplom aldım, məsələ bitdi, yoxdur. Evet. Və davamlı daim olaraq yenilənmək lazımdır. Daim özlərin çalışmalısan. Bu bizim cəmiyyətdə çatışmayan cəhətlərdən biridir. Gənclərimizi bu sahədə marifləndirmək önəmlidir. İkinci... Hətta çox üzr istəyirəm. Bir çox hallarda gənclərin düşüncəsi belə olur ki, əsas universitetə daxil olmaqdır. İş bitdi. İş bitdi. Bitti. Yəni, universiteti bitirmək belə iş bitirmir. Yəni, məsələ çox genişdir. Saatlarla danışmaq olar. Amma önəmli olan yanaşma tərzinin düzgün qoyulmasıdır. Yəni, biz bugün gənclərimizə, bəli, ixtisas önəmlidir, peşə seçimi çox vacibdir. Peşə seçimində ən önəmli məsələ insanın özünün bacarığı ilə, insanın özünün istəkləri ilə iddialarının üst-üstə düşməsidir. Bu, bəli, çox önəmli məsələdir. Hansısa peşə daha çox qazandırır, amma sənin orada bacarığın yoxdursa, o zorla deyil. Zaten orada yarımçıq bir mütəxəssis olacaqsan. Bəli, bəli. Və ən amma önəmli məsələ düşüncə qabiliyyətidir. Yəni, sən gələcəkdə bu peşəyə getdin, amma əmək bazarında bu peşəyə tələb olmazsa, ümumiyyətlə peşələr sıradan çıxır. Yəni, məsələn, o yadınızdadırsa, lentlə o çəkilən fotoaparatlar hal-hazırda yoxdur. Yox. Ən güclü mütəxəssis belə tam o zahədə kənardır. Müsətməm, siz buyurun. Bəli, bəli. Deməli, əsas məsələlərdən biri ondan da... Xüsusilə də bu məsələyə aydınlıq gətirməyinizi istəyərdim. Haqqında bəhs edirik və artıq sona doğru yaxınlaşırıq. Əmək bazarı ilə təhsil arasındakı əlaqələri daha məqbul səviyyəyə gətirmək üçün hansı elementlər bura daxil edilməlidir? Ümumiyyətlə, nələr edilməlidir? Əslində, birinci ondan başlayaq ki, bugün iş, əmək bazarı ilə təhsil müəssisələri arasında əlaqə kifayət qədər yaxşı səviyyədə qurulubmu? Mən deyərdim ki, yaxşı səviyyədə deyil.
Çünki bugün əmək bazarı ilə təhsil məsələlərinin əlaqəsi məcburi olan istehsalat təcrübəsi ilə yekunlaşır deyərdim. Bəzi indi mən özəl universitetlər var ki, burada indi kariyer departamentləri var ki, bunlar öz təşəbbüsləri ilə müəyyən iş dünyasından müəssisələrlə əlaqə saxlayır, onların məzunlarının işlə təmin olunması istiqamətində müəyyən addımlar atırlar. Əsas məsələlərdən biri ondan ibarətdir ki, bugün bizim məzunlarımız, tamam, ixtisas seçimi öz yerində, məzunlarımız məzun olduqdan sonra əmək bazarının tələblərinə cavab verirmi? Əksər hallarda burada uyğunsuzluq yaranır. Çünki tamam, siz balınız çatmayıb, başqa bir ixtisasa daxil ola bilərsiniz, amma bu universitet illərində öz marağınızı, hədəfinizi kəşf eləyərək o istiqamətdə irəliləməlisiniz. Yəni, məzun olduqdan sonra artıq baxırsan ki, insan bir müddət o işin dalınca gedib, amma yekunda o hədəfinə çata bilməyib. Baxırsan ki, tutaq ki, hansısa bir sahə üzrə, müasibə sözü üzrə, məsələn, məzun olub, bəli, amma o sahə üzrə əlavə kurslara getməsə, yəni əmək bazarında öz yerini tapa bilmir. Bu da ondan əslində qaynaqlanır ki, tələbə bir növ burada biraz valideynlərin üzərində yükür, bir növ də müəllimlərin üzərində yükür. Çünki biz axı onlara yol göstərməliyik. Onlar tam formalaşmayıblar. Tələbə dövrün tendensiyanın nədən ibarət olduğunu bilmir. Dövrə tam uyğunlaşdırmayıb. Müəllim bayağı yaxşı qeyd elədi ki, biz yalnız tələbələrdən, məzunlardan danışmayaq. Yəni hansı yaşımızda olmasına asılı olmayaraq dövr elə bir həddədir ki, özümüzü zamanın tələblərinə uyğunlaşdırmalıyıq. Yəni artıq o sazlamaları öz üzərimizdə həyata keçirməliyik. Yəni o inkişafları inkişaf eləməsək bununla bərabər istər-istəməz yəni peşə yerində qalsa belə biz əmək bazarından çıxma məcburiyyətində qalırıq. Yəqin ki bizi izləyən çox sayı tamaşaçılarımız Sevinç xanım çox üzr istəyirəm vaxtımız yekunlaşır. Bilirəm çox aktual məsələdir, maraqlı məsələdir və belə deyək proseslər bir-birini izləyir. Ona görə də müxtəlif istiqamətlərə biz toxuna bilərik, ancaq vaxtımız yekunlaşır. Hər birinizə ayrı-ayrı da təşəkkürümüzü bildiririk. Gəldiniz, həm söhbət oldunuz və bir çox mətləblərə aydınlıq gətirdik. Əsas məsələ odur ki, insan bir dəfə ixtisas seçir və əsas həmin ixtisasa belə deyək, sevgi ilə yanaşmaqdır, həmin peşəyə sadiq qalmaqdır. Belə olanda düşünürəm ki, uğur da ardınca gələr. Təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, çıxışa doğrunu izlədiniz. Sağ olun, salamat qalın.